Son bir neçə gündür ki, toy mərasimlərinin təşkilinə icazə veriləcəyi ilə bağlı rəsmi olmayan məlumatlar yayılır. Bu da istər-istəməz bəzi fəaliyyət sahələrində canlanma yaradıb. Şadlıq sarayları operativ qərargahdan gələcək qərarı gözləyirlər, eyni zamanda hazırlıqda görürlər. Adətən toy mövsümləri ilə paralel Qızıl Bazarında da canlanma müşahidə edilərdi. İki ilə belə kimi belə idi. Bəs indi vəziyyət necədir? Əməkdaşlarımız bu suala cavab axtarıb izləyək. Artıq bir ildən çoxdur davam edən koronavirus pandemiyası Qızıl Bazarında da çətinliklər yaradıb. Ötən müddətdə ölkədə toy mərasimlərinə qadağa qoyulduğunu nəzərə alsaq, Qızıl, daha doğrusu ziynət əşyaları bazarı da böhran yaşayır. Digər tərəfdən böyük alış-veriş mərkəzlərinin fəaliyyət göstərməməsi də bazarın alverini necə deyərlər öldürüb. Bununla belə ekspertlər deyir ki, son aylarda ölkəyə qızıl idxalı artır. Növbəti aylarda idxal rəqəmlərinin bir qədər də artması istisna deyil. Çünki mayın 6-sından Azərbaycana gətirilən xam mal formasında qızıl və gümüşün 15% idxal gömrük rüsumundan azad olunması prosesə müsbət təsirini göstərəcək. Turistlərin gəlişində məhdudiyyətlərlə əlaqədar olaraq böyük azalmalar mövcuddur. Bunu hamımız bilirik. Sözsüz ki, o da bazarın müəyyən bir payın itirilməsi deməkdir. Gömrük rüsumlarının aşağı düşməsindən sonra bir də 1 yanvar 2001-ci il tarixində qüvvəyə minmiş tarixindən etibarən 3 il müddətində aksiz vergisindən azad olmalar sözsüz ki, şəffaflaşdırmaya və daha çox idxala, daha böyük dövriyələrə səbəb olacaq. El arasında son bir neçə gündür toy mərasimlərinin keçiriləcəyi ilə bağlı söz-söhbətlər gəzir. Bəs görəsən bu qızıl bazarında canlanma yaradıb mı? Sualımızın cavabını paytaxtda fəaliyyət göstərən qızıl mağazalarında tapmağa çalışdıq. Hələ ki, bazarda biz aktivliyi görmürük. Toyla bağlı hələ ki, heç bir reaksiya verməyib bazar. Ümumi qiymətlərdə dəyişikliyi yoxdur, çünki bu qızıl dünya bazarıyla toyların təsiri ancaq satışda fərq edir. Qiymətdə heç bir fərq edə bilməz. Satış çox zəifdir. Yenə bir ay, iki ay qabaq yenə biraz yaxşı idi nisbətən. Son bir neçə gün ərzində demək olar, belə də tam deyil, ürəyimizcən deyil alınır. O ki, qaldı qiymətlərə. Alıcılar qızılın dəyərində hər hansı bir dəyişiklik hiss etmədiklərini deyirlər. Tək toylar açılsın, sonra qiymətlər düzələr. Əsas toy olsun, 2-3 il gözləyənlər var, toy gözləyirlər. Ondan sonra da qızılları alsınlar, yaxşı-yaxşı. Qiymət fikirləşməzlər yəqin ki. Ancaq yaxşıdır qiymətlər, münasibdir. Azərbaycanda zərgərlik məmulatları istehsal edilsə də, xaricə ixrac edilmir. Ancaq dünya bazarına xam qızıl və gümüş çıxarılır ki, bu ilin ilk rübündə də 1272 kiloqram. Başqa sözlə, 43 milyon dollar dəyərində qızıl ixrac edilib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 78,3% çoxdur.